Axşamınız xeyirli olsun, hörmətli tamaşaçılar. Sabah Topaz Premier Liqasında 12-ci turun oyunları keçiriləcək. Bakı saat 14-də təlim məşq bazasında Qarabağı, Azal 16-da Şüvəlanda Qəbələni, Simurq 17-də Zaqatalada Neftçini qonaq edəcək. Mərkəzi görüş isə Inter Arenada baş tutacaq. Inter Xəzər Lənkəranla qarşılaşacaq. 12-ci turun mərkəzi qarşılaşması turnir cədvəlində qonşu komandaları üz-üzə gətirəcək. Son 5 turda qol vurmaqda və qələbə qazanmaqda böyük çətinliklər yaşayan Inter doğma meydanda Xəzər Lənkəranla qarşılaşacaq. Meydan sahiblərinin heyətində yenə Başan Atxadalzeni görə bilməyəcəyik. Buna səbəb hücumçunun zədəsinin davam etməsidir. Ümumilikdə isə komandada ciddi itki yoxdur. Baş məşqçi Kakaber Tsxadadzədə son 5 oyunda 5 heç-heçə və cəmi 1 qolla tilsimə düşən komandasının bu maçda son nöqtəni qoyacağına ümidlidir. Xəzər Lənkəran çempionatın ənənəsi olan klublarındandır. Onlara qarşı oynamaq həmişə ağırdır. Təcrübəli baş məşqçiləri və yaxşı futbolçuları var. Milli ilə bağlı verilən fasilə kiməsə yaxşı, kiməsə pis təsir edəcək. Təsəvvür edin, ilk dövrədə 20 qol vuran komandam son 5 turda 1 qola imza atıb. Sözsüz ki, Baçan anı olmaması sözünü deyil, amma bununla özümüzə haqq qazandıra bilmərik. Biz tilsimi qırmalıyıq.